Devlet başçısı Volodymyr Zelenski orada ilk nöbede, yani Ukrayna'ya her bir hücumlarda müdafiye kompleksleri istedi. Demir artilleri mermileri istedi. Ve aviasiya istedi. Aviasiya ile bağlı da bilirsiniz, xüsusi koalisyalar yaradılıb artık Qərbdə. Onlara ne bileyim ümit koalisyası demeyek, ne bileyim nesə belə adları da var ingilis dilində. Ukrayna hərbi kəşfiyyatlarının verdiği məlumata görə Rusiya tərəf qış ayları Ukraynanın istilik şəbəkələrini sıradan çıxartmaq üçün raketlər hazırlayıb. Bu sözleri Kanal 13-ün efirində çıxışı zaman Ukrayna Zabitlər Birliği Mərkəzi Nəzarət Təftiş Komissiyasının sədri İlhan Nuriyev söylüyor. Qarşıdan qış gəldiyi üçün Rusiyanın istəyi odur ki, Ukrayna xalqı və siyasi rəhbərliyi narahatlıq keçirsin. Ona görə də Ukraynanın istilik sistemini və elektrik şəbəkələrini sıradan çıxarır, deyə o əlavə edib. Zelenskinin mən orada dediyi, qaldırdığı problemleri dünya ictimaiyyəti ola bilsin, hamısı bilmir. Bizde karşıda qış gəlir. Təbii ki, Rusiya tərəfin istədiyi Ukrayna xalqın, o cümlədən Ukrayna siyasi hakimiyyətinə qarşı mübarizəyə qaldırmaqdır. Bu, ona görə də Ukraynanın infrastrukturaların, həm də istilik sistemlərin, həm də elektrik şəbəkələrin sıradan çıxarmaqdır. Ukrayna hərbi kəşfiyyatının verdiyi məlumatlara görə Rusiya tərəf qış ayları Ukraynanın istilik şəbəkələri və elektrik şəbəkələrini sıradan çıxartmaq üçün bəzi rəqəmlər 490 minimum olaraq, bəzi rəqəmlər 600-ə qədər raketlər hazırlayıb. Yəni soyuqlar düşən kimi artıq soyuqdur. Məsələn bizdə bu günləri temperatur 8 dərəcə, 12 dərəcə günəş, yəni günorta 12 dərəcədən yuxarı qalxmış. Artıq nəmişlikdir, artıq belə deyək, müəyyəndə soyuqlar başlayıb. Bununla bağlı dövlət başçısı Volodymyr Zelenski orada ilk növbədə, yəni Ukrayna hərbi hücumlarda müdafiə kompleksləri istədi. Deməli artilleriya mərmiləri istədi və aviasiya istədi. Aviasiya ilə bağlı da bilirsiniz, xüsusi koalisyalar yaradılıb artıq Qərbdə. Onlara nə bilim ümid koalisyası deməyək, nə bilim nəsə belə adları da var ingilis dilində. Ukrayna ilə bağlı bütövlükdə informasiya məkanında ki Ərəb-İsrail konflikti, o cümlədən Qarabağda baş verənlərdə ki xəbər başlıqlarına çıxır bəzən, həm də son günlərdə Azərbaycana qarşı xüsusi bir təxribatla çıxır ki güya Azərbaycanla Ermənistana hücum edəcək. Bu sualları bilərəkdən təbii ki, informasiya agentlikləri oxunuqlu olmaq üçün, sensasiya xarakterli olmaq üçün yenə də baş yazılara, birinci səhifələrə çıxardırlar. Bu mənada Ukrayna məsələsində informasiya ilə bağlı problemlər yaranır tutaq ki. Amma müharibə davam edir, Ukrayna gələn yardımlarda problem yoxdur, o cümlədən hərbi silahlarda yoxdur, amma müharibədir. Təbii ki, indi Ukrayna artıq düşünür ki və bunu həyata keçirə bilib artıq.